Mənim borcum qatar da, qardaş. Dili şey görməz səndən ya. Şey ilmişim ödəm. Borcum qatar. Nə borc? Nə borc? Belə oldu, şey yaddan çıxdı. Yadındadır. Qaynatamızın dənizdə batma xəbəri gələndə taksiyə minib getdik. Ha. Gedəndə taksinin pulunu kim verdi qismət? Sən? Bəli, mən 5 manat verdim. Sən nə dedin? Dedin, qaydanda da 5 manat mən verirəm taksiyə. Ha. Qaydanda da təcili yardım maşından qayıtdıq. Ha. 5 manatın qaldı cibində. Qaldı. İndi gedəndə mən verdim 5 manatın 2 manat 50 qəpiyini ver. Qardaş kimi sər-sər mehriban yeməyimizi ver. Brava. Ha. Bəs o boyda yəs mələsiminin xarzını kim ödədi? Sən. İndi 5 manatın söhbətini eləyirsən? Bir dəqiqə dur. Diqqətin qulaq. O yas mərasimində xərci kimə görə çəkmişdin? Qaynatama görə. Mən taksindən gedəndə qaynatama apardım, sən aparırdın. Kim at 50 qəpiyini deyil. Pozalatmıyor.